Büyürük Sabirabad rayonunun Qaraqaşlı kəndində. Hal-hazırda bu karantin dövründə, çay karantin olub, bütün milləti polis işçiləri yığıb basıb evə. Hal-hazırda bir yerdə işimiz olmub. Aclıq olub. Uşaq ət istəyib ala bilməmişəm. Balıq istəyib ala bilməmişəm. Allahın makaronu nədir? Mənim o gücüm olmub ki, o makaronu mən alım uşağa yedizdirəm. Toys işıq pulludur. Gəlir evə, deyirəm ki, pul yoxdur. Deyir tez ilə işığın pulunu ödəcəyəm. İşığın pulunu da ödəmirəm. Gəlir avtomatın altından şot çıxı ayırır, çıxır gedir. Özü də xəstədir. Ki xəstəsdir. Qadın xəstəliyindən əziyyət çəkir. Gülüm çəkir. Ağzında dişi yoxdur. Mədəti diş düzəltir. Mən də evin işləyəm. Mən utanıram ki, mən yoldaşıma deyə bilmirəm ki, səhər tapım ağzını dişini düzəltdirim. Pul tapım. Haradan tapacağım? Balalayacağım mən? Haradan tapım da? Mən ki, evimə pasiyent dişmişəm. Dişmişəm. Kimin bunu? Qaynənəm daşalı verir. Gələcəklə hamamımız yoxdur. Getdilə o hamamın içinə baxsın. Gör orada bir dənə duş var eləməyə. O da yoxdur. İşığa müraciət eləmişik toka. Tokumuz baba çorun baba baba. Heç o da yoxdur. Ha? O işıq da yoxdur elə. Ba, çorun işıqdır. Ki gündüz belədir. Hava qızıb belə çıxardı bula. Gecə gözümüz çor olur. Çörə yeyə bilmirik. Ha bu işığımız da yoxdur. İşığın voltmetri aşağıdır. Voltmetri bizim işığın, bizim transformatorun üstündə, enerji geyinin üstündə 500-300 adam var. Bir dənə transformatordur, 3 kilometrdən gəlir işıq bura. O da qırıq, məftillər qırıq-qırıq. O da məftillərdir, o da göstərədən məftillə neyinə çəkmişəm. Cimmin pulunu qoymuşam, getmişəm, telefon telə almışam, gətirib 400 metrə, nə oldu 400 metrə faza. Mən işıq çəkmişəm. Telefon xəttindən? Telefon xəttindən and olsun Qurana. Telefon xəttinə işıq çəkmişəm. Stolpalar var mı? Stolpalar da yoxdur. Stolpalar nə sonra? Çinar ağacı çəkmişəm. O gördüyünüz ağaclar məndir. Onları birləşdirə-birləşdirə. Onları yapışdırmışam. İrdə gəlib de o gedə də mənim qonşumdur. O da yoxsul vəziyyətdə yaşayır. Adı Raqifdir. Burada mənim dalda qonşum var. O da yoxsul vəziyyətdə yaşayır. O ona da işığı mən çəkmişəm, vermişəm. Hə, ki ildə stolbalar qırılır, mənim çinarımdan kəsir, qafar basdırırıq. Kənd səvətinə nəsə səvər demişəm ki, bura stolba gətirin. 7-8 dənə stolba gətirdilər, oradan basdırdılar. Dillər ki, biz 400 metrdən artıq liyinə çəkmirik. Heç 400 metrə də geyiləmədilər. 10 minlikdən gələn xəttdən ki, bir dənə ki, stolba yoxdur ki, 10 minlikdən gəlsin bu işığımız olsun bizim yaşayaq. Bizim xaladenlik yoxdur. İşıq olmadığından xaladenlik işləyədə bilmirik. Ümumiyyət olmayıb. Ümumiyyət olmayıb. Nə deyim, imkanım yoxdur almağa mənim xalım. Ərzaqları harada saxlayırsınız? Ərzaq and olsun Allahın birinə saxlaya bilir. Ərzaq olur ki saxlayaq qardaş. Deyirəm ki and olsun Allah fəaliyyətçiliklə 5 manat, 3 manat ki biri deyir ki gəl arxımı qaz. Biri deyir gəl ginə bu şirin matkinə sənə çörək pulu verim. Hə. Onda ki qazanırdı. Bu ki karantin olandan bəri polis əməkdaşları gəldi, qovladı. Vayna bir yana ki girin içəri xəstəlik var. Bizə girdi. Uşaq ət istəyir, balıq istəyir, uşaq yemək istəyir, uşaq paltar istəyir. Telefon nömrəsi mənim 051-dir, 629-34-51-dir. Mənim telefon nömrəm budur. Yəni o deyir, sonra gəlib bir problem yaratmaq. Sən bununla oyna problem. Kərimova Natava. 10 ilə yaxındır yaşayıram, yəni problemim evdir, yəni yardım olunmur. Xeyr, müraciət etməmişik, amma 190 ilə bağlı müraciət etmişik, rədd cavabı gəldi, ona görə də başqa yerə müraciət etmədik. Dünən baxdıq. Xəbərlərdə verilir. Bəs sizin bu belə deyək, yardımlarınızı bu adam yeyibdir. Buna necə baxırsınız bu vətəndaş kimi? Pis baxırıq. Necə baxırıq? Kəsibin malını yeməzlər. 190 manat rədd gəldi ki, 110 manat yoldaşınız pensiyalı. Bəli. Dövlətdən nə cavab alır deyənə ona görə də 190 manata rədd cavabı gəldi. Hər ikimizə müraciət etmişdik. Yəni 190 manata ehtiyacımız var idi deyənə müraciət etdik. 110 manatla da dolanmaq çətindir. Nə bilim, belə də. İstəkləriniz nədir? Nə istəyirsiniz vətəndaş kimi? İstəyimiz dövlətdən köməkdir. Yəni kömək olunsun evimizə, nə bilim mən, dolanışancağımıza. Yəni 110 manatla dolanmaq çətindir. Qaz işığı var, nə uşağın məktəbi var, yəni produxu var. Mənim də 3 körpə uşağım var, yəni dolanışancağım çətindir. Bir yerdən köməyim yoxdur. Öz də fəhlə adamdır, yəni xəstədir. Fəhlətçilik eləyir, 5 manat, 3 manata yəni işləyir də. Qısacası o dolanışacaq çətindir.
dolanmaq çətindir. 055 701 56 34 Məmmədov Mübariz Hadıoğlu Sabırbaş rayonunun Qalaqız kəndində olunam. Bəli, qeydiyyətə düşmüşəm oraya, isimimiz göndərmişəm, heç bir mənə cavab gəlməyib 21 gündür. Hərdən yoxdan demirlər. Özünə əməliyyat olmuşam, heç bir adam imkanım yoxdur, maddi imkanım yoxdur. Xəstəliyiniz nədən, nədir? Əməliyyat olmuşam. Nədən? Qriciyadan. İşləmirəm, tənha yaşayıram 3 ildir. Bir qızım var, Aksu'dadır, özüm təkə qalmışam. Heç kimə kömək eləmir. Orada demişik, beləcə demişəm, beləcə yüngül varı gətdiyimə yardım verdi. Həmkarlıq konfederasiyasından. Hamısı yardım da öyrədi. Mən indi pulum yox, pənahım yox, dərman almağa. Qalmışam belə. O götürüb yiyib də yağını, yardımları. Hecələf gələn fondu yiyib, mənə heç bir yardım göstərmir. Yəni siz kimi vətəndaşlara gələn yardımları yiyib? Bəli. Nə maddi yardım var, nə pul var edə. Heç mənə kömək olunmuyor. Nə gəlin, mənə yoxlamıyorlar. Yemək qıda yüngülvarı var, ancaq ki 190 manata. 190, prezidentin ayırdığı bu pula ehtiyacım var mənə. Dərman almağa pulunuz yoxdur? Bəli, dərman almağa pulum yoxdur mənə. İşləmirsiniz? İşləmirəm, heç bir arada. Mənə də 4-5 ay işləmək olmaz. Əməliyyat oldu? Bəli. Təqdim edin. Dostoyev Raqib Qabiloğlu, Sabırabad rayonunun Qaraqaş kənd sakini. Mən 190 manatdan ölçüyüm, müraciət edilmişdim. Mənə imtina cavabı gəldi. Yəni səbəbi də yazılmıyor burada. Çünki niyə görə mənə imtina gəldi. Mənim də yaşayış tərzim var budur, evim, işim var budur. Yəni dolanışığım zəifdir. Dolana bilmirəm. Yəni 2 dənə evlat böyüdürəm, oğul uşağı vətən üçün. Dolanışığım zəifdir, dolana bilmirəm. Bu icra hakimiyyəti, bu kənd soveti? Yəni icra hakimiyyəti maraqlanmadı bizi ilə, icra hakimiyyəti nümayəndəsi bizi ilə maraqlanmadı. Yəni ki, dolanışığım çox zəifdir. Bu evim, eşiyim, babıdır. Məlumat almışıq ki, icra hakimiyyətinin qəsəbə nümayəndəliyini həbs ediblər. Nə göstərirlər, niyə həbs ediblər? Bəli, elə düzdür, həbs ediblər. Yardımları, gələndə cəmaata kəsib küsbə verilən yardımları mənsilmiş, basıb yermiş də belə yığınmış, nəmin evinə vermirmiş. Ona görə tutdular? Ona görə tutdular. Siz ona demişdinizmi, mənə yardım lazımdır? Bəli, ona ödəmişdim. Neçə dəfə bana məsələsini zəng eləmişik. Ki, biz SMS-lər yollamışıq 190-a qarşı. Bizə cavab gəlmir, deyib ki, gələcək. O deyirdi ki, gələcək. İcra hakimiyyətində olmuşsunuzmu ki, bəs mənə bu gəlməyib ya Sosial Müdafiə Fondunun Sabirabad şöbəsindəki bu 190 manatla bağlı yazdığımız qərar hələ icra olunmur? Xeyr, yox, gedməmişəm. Mənə imtina gələndən sonra xeyr, gedməmişəm. İmtina gəlirsiniz? Nəyə görə, nəyə görə? Cavab yazmır. Heç nə. Ancaq yazıb ki, imtina edəm. Ancaq imtina, sizə 190 manat düşmür. İcra da sosial yardım verməyib? Xeyr, verməyib. Ümumiyyətlə, sosial yardım da almırsınız? Xeyr, almırıq. Nə fikirəşsiniz, bəs necə yaşayasınız, necə olacaq bu işlərin axırı? Valla, nə biləm, indi gedib 10 manat həyətində fəhləçilik edirəm, işləyirəm, 5 manat, 3 manat qazanıram, gətirib balalarını saxlayıram. Bu cürlə. Vəziyyət belədir. Vəziyyət beləsən. Bəs ki, müavinət alırsınızmı uşaqlara görə? Xeyr, heç nə almıram. Heç. 050, 586, 0278. Mənim dosyayım Nail Qalabiloğlu, Sabırabad rayonundanım. Mən 190 manata ayın 9-u qərar verilib. Ayın 15-də mən qeydiyyatdan keçmişəm. Mən 190 manatı hələ ki almamışam. Səbəb nə göstərirsiniz? Səbəb hələ mesaj gəlməyib. Müraciət eləmişəm, dünən gedmişdim ora. Çox millət var idi orada. İcra hakimiyyətində çox millət var idi. İçəri zorla girdik. Yəni, qırğınla. Mənə yoxladılar, dedilər ki, 190 manat 2 günə, 3 günə mesaj gələcək. Mən bir ay, aprel ayın elə bir ki, keçirmişəm, bu qarantin dövrüdür, heç nə yoxdur. Vəziyyətimiz çox pisdir, nə işləmirik, nə eləmirik. Yəni, söz verdilər mənə ki, sən 2 günə, 3 günə mesaj gələcək. Mən də elə ümid o gözləyirəm. İkinci məsələmiz də bu, tok məsələsidir. Bu, işıqlarımız çox bərbat vəziyyətindədir. 8 il, 9 ilini mən köçmüşəm, mən işıq işlətməmişəm. Yəni, lampa işığına yaşayırıq evdə. Bu hansı dövrdür, artıq 20-ci əsrdir, bu nətər olurdu, niyə belə edirlər? Valla, nə bilim, hər dəfə müraciət eləmişik, icra hakimiyyədə müraciət eləmişik, kənd bələdiyyəsinə də müraciət eləmişik, baxan yoxdur. Elə bizə vədə verirlər, sabah düzələcək, bir gün düzələcək, hələm heç nə yoxdur ortada. İşıq pulunu ödürsünüzmü? İşıq pulunu vaxtı-vaxtında ödürün,
Bu karantin dövründə ödəməmişəm. Şəxsən imkanım olmadığına görə bu karantin dövründə 2 aydır mən ödəmirəm işıq pulunu. Qaldı ki hər dəfə mən köç çıxımdə pul olmayıb. Hər dəfə ödəmişəm pulumu. İndi bu işıqlarımızı xahiş edirəm. Bu imkan daxilində bu işıqlarımız düzəlsin. Stolbalarımız dirək söyüd dirəklərindən də özünüz də görürsüz yəni ki. Yəni vəziyyətimiz çox pisdir. Valla karantində heç ara çıxa bilmirik. Biz elə kətdə heç nə də yoxdur kətdə. Yəni nə əkin əkilib, o əkin çıxası hələ çıxacaq iyul, avqust aylarında. Yəni vəziyyətimiz çox pisdir. Əkin çıxana qədər sizə bir kömək lazım. Kömək lazım idi bizə. İndi kömək aprel ayında heç kömək olunmadı. İndi may ayının 5-idir. Hələ ki heç nə də yoxdur. Valla mağazinlərə də götürük, nisiyə nağd evi vermirlər. Deyir nağda nisiyə verəcək sizə. Kim ödəyəcək bu pulları? Mən öz nömrəmi verə bilərəm. 450 478 19 15. Mən öz nömrəmdir.